Lionsgate Pictures ve Millennium Films təqdim edir. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Gəlin bunun prikolini öz dilimizdə eləyək. Ekskluziv olaraq tabandaşı nöqtə biz saati üçün. Geti, geti, geti! Bu da ayrı olma! Bu da nəsi? Gördün nə vardıq? MM Cook klimi giyirlər. Niyamətin? Əmsiniz ki, bu şəhərdə 5 dənə qəhbə var isə, 5-i də bizdir. Wait, Batman. Sən məmə qabısan. Şişir çay evinə xoş gəlibsiz. Bu qız şimdi. Qadirin boğazsızdır bomba qəlyan zəldi. Elə dediyin bomba olanlar bunlardır. Heç səndən gözləməzdim. Nə olur, vədindik mürəbbəs. Yo, bizimkinə. O ne dənizə sihir? Dümsüy, WhatsApp-da blok elədin Skype yadından çıxıb. Dostlarını biz həni ağıracaq. Qıfından xıddələnə seyirəm. Göt oğlu göt, sən hələ trans həbşi tanımısan ha? Bir dəqiqə qalqa özünsən, gicil laq sənin başçıva işiyərəm. Xoşum gəlir yekə daşçaqlı kişilərdən. Axırıncı çıxan zaf səqləsin. Yaxçı oğlanlarıq. Transıq, amma yaxçı oğlanlarıq. Durbaş davam edir. Oy, belə, promoy matka. Durbaşın sağlığına.